Hər vaxtımız xeyir dəyərli izləyicilər, salamlayıq sizləri gözəl bir gündə. Xırdalan şəhərindən 119 nömrəli avtobusun son dayanacağına yaxın bir məsafədə. 3 otaqlı, əla təmirli həyət evi çəkib göstərəcəm sizlərə. Gördüyümüz bu evin giriş hissəsi darvazadır. Evə gələn yolu da göstərək sizlərə. Baxın, evə gələn yol asfalt yoldur. Təqribən 1.7-1.8 torpaq sahəsində inşa olunub. Geniş həyəti var. Yəni, rahatlıqla maşın daxil olası. Plus da əlavə stol qoyub oturmaq üçün. Gördüyümüz bu ev 3 otaqdan ibarətdir. Yerləşmə yeri gözəl bir ərazidir. Xırdalan şəhərində. Baxın, belə bir geniş həyəti var. Yerdən kürsülüdür. Gözəl də bir qiymətə satışa çıxarılıb. Qazı suyu işığı daimidir. Sənədi qiymətləndirmə MMC-dir. Daxil oluq evimizin içərisində. Evə daxil olarkən sağda yerləşir mətbəx. Solda birinci qapı qonaq otağı, digər gördüyümüz iki qapı yataq otaqları və sanitar qovşaq. Gəlin ilk növbədə mətbəx hissəsindən başlayaq çəkişə. Göstərim mətbəxi. Belə bir geniş mətbəxi var. Ev tam hazır vəziyyətdədir. Yəni, bugünkü gündə al, köç yaşa vəziyyətindədir. Əla da bir qiymətə satışa çıxarılıb. Dəyərli izləyicilər, 48 min manata təklif olunur. Real alıcılarla qiymətlər hazırlıq əldə olunacaq. Bu isə qonaq otağıdır. Dəyərli izləyicilərimiz, sizin də satışda əmlakçılarınız, evləriniz varsa bizə müraciət edə bilərsiniz. Satışda olan əmlakçılarımız barədə bizimlə əlaqə saxlamaq üçün ekranda gördüyünüz nömrəni yığa bilərsiniz. Göstərək digər otaqları. Yataq otağıdır bu. Birinci yataq otağı. Gördüyünüz kimi evimizin pəncərələrinin qarşısı tam açıq vəziyyətdədir. İşıqlı evdir. Müəyyən səbəblərdən elektrik olmadığı üçün işıqları yandıra bilmədim. Amma normal işıq, yəni düşəsi evdir. Burada da gördüyümüz kimi pəncərənin qarşısı açıqdır. İşıqlandırma var. Sanitar qovşağını göstərək. Aksesuarlar sahibi tərəfindən quraşdırılıb. Dəyərli izləyicilər, qeyd etdiyim kimi 48 min manat ilkin qiymətdir. Real alıcı da razılıq əldə olunacaq. Diqqətinizə görə minnətdaram. Növbəti çəkilişdə görüşərik.